Bugün məktəblərdə son zəng çalındı. Ümumi təhsil müəssisələrinin həyətyan ərazisində keçirilməsinə icazə verilən tədbir bir sıra qaydalar gözlənilməklə başladı. Bilirdi ki, bugünü gözləyən məzunlar üçün müəyyən qaydalar şəraitində belə son zəngin keçirilməsinə icazə verilməsi əsl bayram olub. Pandemiyadan sonra əyani formada keçirilən ilk son zəng çalındı bugün. Təbii ki, bir sıra qaydalara riayət edilməklə. Paytaxt məktəblərindəki son zəng həyəcanını əvvəlki illərdən fərqli olaraq yalnız 11-cilər yaşaya bildi. Ara məsafəsi və az insanın iştirakı şərtinə görə birincilər tədbirə qatılmadı. Görünən mənzərə isə belə oldu. Məktəb həyətində qruplara bölünərək bir saat ərzində son zəngin səsinə yığışan şagird və müəllimlər, qapı arxasında onları gözləyən valideynlər. Bütün məktəblərdə, paytaxt məktəblərində də yüksək hazırlıq səviyyəsi var və artıq bütün işarələnmələr aparıb, məzunlara, valideynlərə tövsiyələr verilib, tədbirlərdə valideynlər iştirak etmir. Müəllimlər isə məktəb rəhbərliyi və məhdud sayda müəllimlər iştirak edir və inanırıq ki, bu tədbirlər öz axarı ilə davam edəcək və hər kəs bu tədbirlərdə ancaq 11-ciləri məzun olan müstəqil həyata ilk qədəmlərini qoyan, müstəqil qədəmlərini qoyan məzunlarımızı təbrik edəcək, onlara ancaq xoş arzularını bildirəcək. Sərt qaydalara rəğmən məzunlar 11 ilin son təhsil gününü gözlərində sevinç, əllərində gül, sinələrində məzun lenti ilə başa vurdular. Əslində gözləmirdim, yəni keçən ildə olmamışdı deyə, bugün bu il narahat edik olmama təhlükəsində, amma çox sağ olsunlar, müəyyən qaydalar şəraitində də olsa son zəng keçirildi. 11 ili geridə qoyduq, bu bir zarafat deyil, artıq müstəqil həyata, gənclik dövrünə qədəm qoyuruq. Bütün məzunları buradan təbrik edirəm. İnşallah ki, hamımız tələb adını qazanarıq. Bütün məzunları təbrik edirəm. Arzu edirəm ki, bundan sonraki həyatlarında da daim müvəffəqiyyətlə, daim uğur və nailiyyətlərlə əldə edəcəklər. Bu il bizim üçün çox gözəl bir il oldu. Biz həm torpaqlarımızı işğaldan azad etdik, həmçinin də biz çox şanslı məzunlarıq ki, bu il ilk zəfərdən sonra əldə edilən uğurlardan sonra biz öz məzunluğumuzu qeyd edirik. Bütün 11-cilər kimi biz də çox həyəcanla bu günü gözləyirdik ki, belə bir qərar olacaq, yoxsa olmayacaq. Şükürlər olsun ki, belə bir qərar verildi və buna görə, yəni 11-cilərin sevincinə səbəb olan bir qərardır. Çalışırıq ki, bu son zəngi də elə keçirdək ki, yəni köhnə əvvəldə olan son zənglərdən fərqlənməsin. Son zəng sevincini bölgədəki məktəblərin məzunları da yaşayıb. Məktəb illəri güllə sədası altında keçənlər üçün bugünün xüsusi önəmi vardı. Göranboyun Qəhrəman kəndi Tapqaraqoyunlunun 21 məzunu məktəb illərinin sonuncu zəngini təhsil naziri ilə birlikdə çalıblar. Koroğlu Verturasının sədaları altında nazir, məzunlar və birincilər 44 günlük vətən müharibəsinin şərəfinə səmaya 44 göyərçin uçurublar. Bu kənd mən çıxışımda da qeyd elədim. Azərbaycanın ən uzun bir müddət ərzində düşmanla üzbəüz olduğu bir dövrdə bütün bu çətinliyə baxmayaraq tədrisi davam etdirib. Bugün məzun olan şagirdlər yəqin ki, 1-ci sinifdən 11-ci sinifə qədər bu şəraitdə təhsil alıblar. Bugün isə məhz məzun olduqları gün artıq zəfər çalan bir zəfərimizin ilk məzun günüdür, ilk son zəngidir və onu mənə elə gəlir ki, Tapqaraqoyunlu kəndində bu cür açıq səma altında tam təhlükəsiz bir şəraitdə keçirmək çox qürur vericidir. Biz 30 ildən sonra ilk dəfədir ki, güllə səsi eşitmədən son zəng qeyd edirik. Bunun üçün qazi qardaşlarımızın qarşısında baş əyirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bugün ilk dəfədə məktəbimizə ayağa basırıq və artıq məzun oluruq. Əvvəllər bizə dərs keçmək çox çətin olurdu, çünki düşmən ateşinə məruz qalırdı. Dərslərimiz zamanında bu çox zaman baş vermişdi. Ancaq artıq qələbəmizdən sonra rahat gəlib gedə bilirik məktəbimizə, heç bir səs yox. Qeyd edək ki, 2020-2021-ci tədris ilində ölkədə ümumtəhsil məktəblərinin 11-ci sinfini 84.069 şagird bitirib.